Tesla və SpaceX-in baş direktor Elon Musk ağlını bulud hesablama xidmətinə yüklədiyini açıqlayıb. Dogecoin kriptovalyutasının qurucusu Billy Markus Twitter hesabında Musk'a ağlını buludlara yükləsə nə baş verər sualını verib. Əgər beyninizi buludlara yükləyə bilsəydiniz və özünüzün virtual versiyası ilə danışa bilsəydiniz, dost olardınız deyə Musk isə bu suala belə cavab verib. Mən artıq bunu etmişəm. Musk daha əvvəl bildirmişdi ki, onun şirkəti Neuralink 2022-ci ilə qədər insan beyninə kompüter çiplərinin implantasiyasına başlamağı planlaşdırır.